Bəsən özümüz evdə olmasa da, ağlımız evdə qalır. Görəsən ütünü söndürdüm. Ayda, işıqlar yanlı qaldı. Bəs suyu bağladım görəsən. Fikriniz bundan sonra belə tez-tez evdə qalmasın. SmartZone sizə məsafədən idarə olunan unikal ağıllı ev sistemlərini təqdim edir. Başladıq. SmartZone evdə əsl konfort, təhlükəsizlik və əyləncə zonası deməkdir. Əsas məsələ odur ki, evinizdə bu zonaları siz özünüz çox asanlıqla yarada bilərsiniz. Başlayaq konfort və əyləncə zonasından. Bizim ağıllı ev sistemimizi Alisa idarə edəcək. Bu fikirləşdiyiniz ev işçisi deyil, ağıllı bələdçimizdir. Loru dilində desəm, ağıllı elektron bacımız. Gəlin yaxından tanış olaq. Alisa. Привет. Как дела? Отлично. Həqiqətən, bir az təkəm. Sol yarana bilər ki, axı Alisa kimdir ki, gəlib mənim evimdə mənə ağalığ eləsin. Cavab budur. Alisa yox. Siz onun nəsil ağası olacaqsınız. O sizin bütün əmr və tapşırıqlarınızı dərhal və şərəfsiz yerinə yetirəcək. Bu məqamı hiss elədiniz? Şərəfsiz, deyilməyisiz, minnətsiz, əla. Alisa, ya tut Хачу <laughs> Пиданиву, 6 мойка üstü çayxana bir də obyekt, bir A, buyur, İnyiva, i bir də bək gedən dayıda. Axı həcə yadımdır, bək gedən dayıda bu dastançına. İniva i obyekt sö bu. Əslində isə Alisa ağıllı evinizin idarə olunmasında sizin əvəz olunmaz köməkçiniz olacaq. Qısa olaraq Alisa barədə. Alisa gördüyünüz bu qutunun içində yaşayır. Bu qutu həm də kolonkadır. İstədiyiniz musiqini səsləndirəcək. Əgər böyük modeli alırsaz, televizora qoşub istədiyiniz kino və serialları tapıb göstərəcək. Azərbaycan film və serialları həmçinin. Bundan başqa, siz istənilən vaxt, istənilən yerdən kolonkaya zəng edib evdəkilərlə bu kolonka vasitəsilə danışa da bilərsiniz. İstifadəsi çox asandır. Sadəcə əmr etmək lazımdır. Qoşulması ondan da asan. Kifayətdir ki, evdə Wi-Fi olsun. Qiyməti də münasib və əl çatandır. Yeri gəlmişkən, Alisa-nı yalnız Smartzon-dan əldə etmək olar. Alisa. Klüçi Samirə efendiyə. Klüçi efendiyə. Peşni Kliopatra. Smartzonun təklif etdiyi ağıllı ev sisteminin bütün cihaz və avadanlıqları Alisa-nın vasitəsi ilə sizin qulluğunuzda olacaq. Bunun çox sadə yolu var. Smartfonunuza ağıllı cihazları bizim aldı. Elə bu ağıllı qəfədanın istehsalçısının tətbiqini yükləyirsiniz ya da iOS sistemidirsə HomeKit, Android sistemidirsə Google Home tətbiqindən istifadə edirsiniz. Sonra qəfədanın üzərindəki düyməni basıb saxlayaraq onu həmin tətbiqə tanıtdırıb əlavə edirsiniz. Əla, ağıllı cihaz əlavə olundu. Və nəhayət, əgər bu ağıllı cihazları Alisa'nın ixtiyarına vermək istəyirsinizsə Əlavə olaraq Yandex tətbiqini də yükləməli. Beləliklə, istədiyimiz ssenari əsasında istəklərimizi planlaşdırırıq. Məsəl üçün, mən evə gələn kimi qəfədən qoşulsun, fonda Nəəmaddin Musayev oxusun və pərdələr bağlanıb romantik ab-hava yaransın. Smart Zone-un təklif etdiyi ağıllı cihazlardan biri də elə bu dəqiqə mənim əlimin altındadır. E Daha doğrusu ayaqlarımın altındadır. Söhbət Məşədidabaddakı Hanbaldan getmir, ağıllı Tossorandan gedir. Bu hər bir qadının, nəyəinki qadın, hətta hər bir kişinin də arzusudur. Kimdi gedib Tossoranı gətirən, onu rəzətqəyə salan, ay əyil, təmizdə, bel tutdı, mazvur, həkim çağır, 3 gün pastelin rejim. Biricə kəlmə ilə: "Alisa, nach Newborku Tossoran öz işini görməyə başlayacaq." O öz işində, siz də öz işinizdə olacaqsınız. Nəticə isə tər təmiz. Alisa, zakonchilburg. Daha bir ağıllı ev cihazı. Ağıllı hava təmizləyici. Köftə bozbaşı sevib, iyni xoşlamayanlar, bu əsər sizin malınızdır. Smartzonun ağıllı hava təmizləyicisi evinizi bütün xoşa gəlməz iillərdən, tozdan və ən əsası virus və bakteriyalardan təmizləyəcək. Necə deyirlər, əsl pandemiya dövrünün cihazıdır. Ən əsası, bütün bu cihazlar istədiyiniz vaxt işə düşər və həyatınızı daha da rahatlaşdırar. Smartzonun təklif etdiyi Alisalı ağıllı ev sistemi əl çatən, qənaətli və çox sərflədir. Buna görə də hər ailədə olmalıdır. Quraşdırılması üçün evdə sadəcə internet şəbəkəsi bəs edər. Bəs Smartzonun ağıllı ev sistemlərindəki ağıllı lampa və digər işıqlandırma cihazlarından xəbəriniz var? Yoxdursa, videonun altına like qoyun və kanalımıza abunə olmağı unutmayın. Səbirli olub növbəti videomuzu izləyin. Görüşənədək. Alisa, vyklychi svet. Alisa, vklychi muzyku. Включаю.